اسئله خمسه قبل ان نبدا بالدراسه كتابا باشламаздан önce ilk 5 sual. Lima za nədrisə təvhidi? Birinci sual odur ki, təvhidi niyə öyrənirik? Lima za xətərna dirasət hada al matl? İkinci sual odur ki, biz niyə bu kitabı keçirik? Li annana tullab ut talib la bud yasir ala nahj allazi khattu lana alulama hatta nasla ila ma salu ilayh. Çünki biz elm tələbələriyik və elm tələbələri də alimlərin bizə qoyduğu yol üzərində getməlidir. Nə? Ma hiya al usul athlatha bi ikhtisar? Uch esas qısaca olaraq nə deməkdir? Hey as'alata al qabr ma tus'al anhu fi qabrik man rabbukum wa ma dinukum wa man nabiyyukum al sirat was'a. Uch esas qısaca nə deməkdir? Bunun cavabı odur ki, bu qəbirdə insandan soruşulan suallardır. Rəbbin kimdir? Dinin nədir? O peyğəmbərin Muhammad sallallahu əleyhi və səlləm kimdir? Mal faida? Min hadhihi al dirasa ماذا estafid? Yəni biz bunu öyrənməkdə hansı fayda gətirir? Nə fayda əldə edirik? Annal insana ta'alla و عامل ودع وصبر على العلم والعمل والدعوه يصنع هذا في الدنيا باذن الله ويجب عن اسئله القلب هذا من اعظم الفوائد و الجواب هو ان اذا الانسان يئنارسه و عمل ادارسه وراه انا دعيت و في هذا صبر ادارسه ارتقو في الدنيا بونه يشامش اول و قيامه ان شاء الله او سؤال على جواب و هذا هو لهنشن ان بوي فايده سيلر نعم الخامس والاخير Ala made ihtawi hada al-matn, ida rada an nufahrisu wa naqsim hada al-matn, wallahu a'lam, naqsimu ila khamsati aqsam. 5-ci sualda budur ki, bu kitab hansı məsələləri əhatə edir? Onun cavabı odur ki, bu kitabı biz əgər mündəricata bölsək, kitab 5 hissədən ibarətdir. Al-qism al-awwal al-masail al-arba', ilm, muamala, dua və sabr, soghret al-asr. 1-ci qism odur ki, əsr sonrasında keçən 4 məsələdir. Elm, əmal davət və bu yolda səbir etməkdir. Nəğm, ikinci qismə ikinci məsələ 3, yəni növə təvhidə 3. Şəncə qism təvhidin 3 üç növüdür. Al-qismə 3 elə mədə nə öyrənirsə təvhid. Şəncə qismə təvhidi biz niyə öyrənirik? 4-cü şərhi əsllə 3 əsəne qəbrdə soruşurlar, o 3 sualın şərhidir. Al-5 el xatima, əşəlla subhanə və təala nəxtimə və ləkumə təvhid, vallahu əlam. Ha, və bəşənci də kitabın xətiməsi sonudur ki Allah Azərbaycan istəyirəm ki bizlər üçün gözəl oxuculara gözəl xətimə nəsib eləsin.